İzleyiciler, size sol tarafım dağ, karşı tarafım deniz, ama bir tane çayları karıştırın birinci, mühteşem bir villa göstereceğim. Villalar sitesidir, villalar şehirci, hamısı eyni proyektdə, eyni təmirdə olunub. Alanya'nın güzel bir semtində, yani deniz mənzərəyə, reski bir tane baxın, her villadan panorama, promo dənizdir. Villanın içindeyi mühteşem bir götəmiri var villanın. Bura zaldır, bura mətbəxtdir, iki payısla ibarətdir və gördüyünüz bütün əşyalar da hamısı villanın içində qalır satılarkən. Mən sizə ikinci mərtəbədə olan yataq otaqlarını istəyirəm görsədim. Bu arada onu da sizin nəzərinizə çatdırım ki, bu villa Türkiyə əmlak bazarında, yəni Alanya'da 1 milyon euro qiymətindədir. Amma bu 50 milyonda satılır da bizim dildəcə 750 min euroya bu villa satılır. Kim alsa Türkiyə bazarında udmuş olacaq. İkinci mərtəbənin yataq otağıdır, içində hamam otağı da var, balkon da var və möhtəşəm dəniz mənzərəsi. Kondisioner, Samsun filan hər şey var. Yəni hazır yaşanılmamış villadır, təptəzə. Hər şey keyfiyyətli materiallardır. Gəlin bu otağa da baxın. Burada yenə uşaq yataq otağı var. Bura hamam otağıdır. Belə bir plekyonlardan dəmir dekor vurublar maraqlı. Biz görsənmir, geçək görsənir. Meşə, dağ və dəniz. Belə bir relaks otağı, relaks güyüşə. Burada gözəl bir divan, yanında duşavoyu, masajlı divandır, audi sistemlə təhsis olunmuş bir divandır. Yat, çim, belə bir şey. Burada bunun gardrob notarı var, geyim dolabı. Burada hamam otağıdır. Bir yaxı görsəkdir, jacuzzi. Bu belə bir geyradı, maralı, cavan sayağı bir villadır. Əzərəsi də süperdir. Belə bir terası da var. 750 min euroya satılır. Alan da vətəndaş olur avtomatik. Növbə ilə əlaqə saxlayın. Sizin üçün saxlasınlar bu villanı. Gəlin, baxın inşallah. Növbə çəkilişdə görüşərik.